Dualarımızın, hacetlerimizin reva olmasına selavat çeker. Allahümme salli ala Muhammed ali Muhammed. Zamana imami ağamız imami zaman aleyhisselamın zuhurunun təciline selavat çeker. Allahümme salli ala Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbişrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Allahümme inni es'eluke fihi ma yurdik ve a'udhu bike mimma yu'zik. وأسألك التوفيق فيه لأن أطيعك ولا أعصيك يا جواد السائلين آمين يا رب العالمين. Allah'ın salam ve salavatı olsun siz azizlere, bizi izleyen değerli izleyicilerimize. Allah'tan dileyek bu rahmet, bereket, mağfiretle dolu olan mübarek Ramazan ayının bütün savab ve faziletlerinden faydalanmayı, bəhrələnməyi her birimize nasip eləsin. Allah'tan diliyək, Allah bu nimet-i özmanı əlimizdən ölərki günümüzə dək almasın. Ve uza Rəbbimizə bir daha sonsuz həmdlər, sənalar olsun ki, mübarək ayın, mübarək sabahında, sübhün bu çağında ömrümüzden mühlet vererek, boynumuza minnet koyarak bir daha bizi bir arada karşılaştırdı, öz evinde bir daha görüştürdü. Bunun için Rabbimize inanın ne kadar tam samimiyetimle söyleyirəm, ne kadar teşekkür etsek de, çok sağ ol desek de, yine de azdı. Bəli, mühtərəm müsəlmanlar, əziz müəmmillər, artıq Allah ayının sonuna doğru hər gün daha çox yaxınlaşmaqdayıq. İnsan ömrü də belədir. Hər keçən gün insan ömrünü bir kitaba bənzətmiş olsaq, bu əlimizdəki kitab 331-ci səhifə, bir səhifə ötürməklə 32-33 və nəhayət gəlib sonuncu səhifiyə çatır. Yəni, insan ömrü məcazi mənada yox, elə həqiqi mənada da bir kitabdır. Hər günümüzlə biz ömür taleyimizi, ömür kitabımızı yazmaqdayıq. Elə ki, insan ömrü qutardı, qutarandan sonra qiyamət günü yatıb elə bir yuxudan oyananda sənin öz kitabı özüvə oxumağa verəcəklər. Başqasının kitabını mütali eləməyi sənə verməyəcəklər. Sən hal-hazırda öz kitabın müəllifisən. Öz əsərin qəhrəmanısan. Ona görə gündə aya nisbətdə belədir. Dünən mübarək Ramazan ayının 23-cü, bugünsə 24-cü günüdür, sabah yaşasaq nəsib olsa görsək 25 və beləcə 4 gündən, 5 gündən sonra da artıq ay bitəcək, tamamlanacaq. Bəli, biz artıq fərqinə varsaq da, varmasaq da Allah ayını sonlandırmağa doğru gedirik və yarı yuxulu, yarı ayıq halımız üçün inanın darxacıq. Bəzən oyanıb arada gəlmədiyin günlər üçün özü danlayaraq heyfislənəcəksən. Kaş elə eybi yox. Gedib orada yatıydım, amma evdən durub ora qədəri gedə biləydim, gediydim. Ona görə Allah'ın bizə bəxş etdiyi bu ömürdən, bu kitabımıza əgər bu vərəqlərə, səhifələrə, bu anları, dəqiqələri
yazdıra biliriksə və ya yazdırmışıqsa, bu Allahın bizə bir lütfüdür. Biz deməzdik, öz şəxsimə deyirəm, hansısa əməlimin nəticəsi yox, bir əməlimiz yox. Əməl deyiləyəndə bəzən şeytan iş aparıb çatdırmağa imkan vermir. Nəfsimiz bəzən məğrur olur, qürrələnir özümüzə arxan, bəzən heç məscidin həyətinə icən içərisindən apara bilmirik. Bəzən evə aparıb çıxarda bilmirik, elə yolda şeytan əlimizdən alır, nəfsimiz bizi başqa nələrə savadar edir. Ona görə çalışağın ayın fərqinə varaq, qalan günlərdən daha çox faydalanaq, daha çox savab və fəzilətli əməllər əldə edək. Məhz elə günün duasında da bu mövzuya toxunulur. Bu danışdığım müqəddimi idi, öncəlik idi ki, günün duasını tam dərin təfəkkür edərək mənasını mənimsəyək. 24-cü günün duasında belə bir duala, əslində 4 ifadə keçir duamızda. İlki belədir. Allahümme inni əsəlükə fihi ma yurdik ilahi. Bugün səndən səni razı salan əməlləri istəyirəm. Yəni o əməlləri ki mən etməklə sən məndən razı qalasan, mən sənin razı qaldığın bəndələrdən olacam. Mən o əməlləri səndən istəyirəm. 1. Və əudu bikə mimma yuzik. Ey mənim Allahım, sənin qəzəbinə səbəb olan əməllərdən sənə sığınıram, sənə pənah aparıram. Mənə yardımcı ol, kömək ol ki, gün boyu, ay boyu, ömür boyu, bu indi günün duasıdır deyə bunu elə biz ömrümüzə də şamil edə bilərik. Allahım, mənə kömək ol, bugün sənin qəzəbinə səbəb olacaq işləri mən görməyim. Sənin qəzəbinə səbəb olacaq işlərdən sənə sığınıram, sənə pənah aparıram. Və əsəlükə təvfiqə. Fima li'an uti'aka ve la asik. 3-cü ifadəsində belə bir dua keçir ki, ey mənim Allahım, bu gün səndən istəyirəm ki, məni sənə itaat etməyə və günahlardan çəkinməyə müvəffəq edəsən. Yəni sənin muti bəndən olum, sənin asi bəndələrindən olmayım. Yəni bütün əmrlərinə itaat edim və çəkin dediklərinin hər birindənsə çəkinim. Ya cavadə sailin, ey hacətləri olanlara qarşı səxavətli və mərhəmətli olan Allahım. Amin, ya Rəbbəl aləmin. Deməli, sonuncunu ümumi dua kimi 4, amma öz-özlüyündə günümüzün duasında əsas 3 ifadə keçdi. İlki, Allahım, bugün səndən səni razı salan əməlləri istəyirəm və sənin qəzəbinə səbəb olan bütün işlərdən sənə sığınıram və sənə müti olmağa və günahlardan çəkinməkdə mənə yardımcı olmağını səndən diləyirəm, istəyirəm deyə Allahdan dua edirik. Deməli, burada ümdə Allahdan biz Allaha müti olmaq, asi olmamağı dilədik. Ümumilikdə Allahdan bəndənin belə deyək, razı olması və Allahın da bəndədən razı olması bu ən ali məqamdır. Yəni insan tam təslimiyyəti ilə Allahın təqdirinə varmış olsa, o məqama çatmış olsa, Allah da onlardan razı qalar, onlar da Allahdan razı qalar. Deməli, insan nə zaman bu məqama çata bilər? İnsan müti olduqda, yəni Allahın əmrlərinə tabi olur və onun çəkin dediklərindən çəkinir. Bu zaman, deməli, insan Allahın razı qaldığı bəndə olur. Allahın razılığını əldə etməyimiz üçün hansı əməlləri etməliyik? Əgər belə bir açıq sual qoymuş olsa, axı bu ən üstün məqamdır. O keçən
xütbələrimizdə də dedik də, bir nəfər Peyğəmbər Salavatullahın yanına gəlir, deyir ki, ey Allahın Rəsulu, məni dua elə. Peyğəmbər Salavatullah buyurur ki, Allah səndən razı qalsın. Biraz keçir, adətən biz vərdiş vermişik, uzun uzadı dualar edilsin. Biraz keçir, bu ərəb yenə deyir, ey Allahın Rəsulu, məni dua elə. Peyğəmbər Salavatullah yenə buyurur, Allah səndən razı olsun, Allah səndən razı qalsın. Biraz Peyğəmbər Salavatullah xütbəsinə, söhbətinə davam edir. Bu ərəb kəm hövsələ, səbir biraz az olan, deyir, ey Allahın Rəsulu, mən sənə deyirəm, məni dua elə, sən elə bir kəlmə deyirsən, Allah razı olsun. Peyğəmbər Salavatullah üçüncü dəfədə buyurur, Allah səndən razı olsun. Deyir ki, istəmirsən, behişdə gedəsən, istəmirsən, cənnət əhli olasın, deyir, istəyirəm. Deyir, mən duaların başın, ən alisin sənə etdim. Əgər Allah bir qulundan, bəndəsindən razı qalsa, o behişdə əhli olar, cənnət əhli olar. Mən də bir dua elədim ki, sən cənnətə gedəsən, behişdə gedəsən. Ona görə burada ilk ifadədə keçir ki, ilahi, bugün səndən səni razı salan əməlləri istəyirəm. Yəni, o əməllərlə ki, səni razı salacam, mən qulumdan razıyam deyə ifadəsini işlədəcəksən, Allahım, bugün o əməlləri səndən istəyirəm. Qısaca, Qurani Kərimdən və hədislərdən, rəvayətlərdən əldə olunan Allahın razılığını əldə edəcək bir neçə məsələyə toxunacaq. Əlbət ki, çoxdur. Hamısını saymaqla indi burada vaxt baxımından uyğunsuz olar və heç sayıb da qutara bilmərik çox olduğundan. Amma onlardan birincisi və öndə olanlardan əff etməyi bacarmaq, güzəşdə getməyi bacarmaq. O zaman Allahın razı qaldığı bəndələrdən olarsan. Və xüsusilə bu gecələr, qədir gecələr ki, son bu 10 gecə ən çox ehtimal olunan gecələrdir. Bu duanı ərəbi yadında qalsa, ərəbi olmasa tərcüməsini yadında saxla. Duada, adi vaxtda, qunutda, nə bilim, yol yeriyərkən, uzanma, yatmaqdan öncəki uzanmışsan onda, Allahümme innəkə afuvvun və tuhibbul afvə fa'fu anni. Ey mənim Allahım, sən bağışlayan və mehribansan və bağışlamağı da sevirsən. Allahım, məni bağışla. Gör, ifadənin axıcılığına bax. Allah afuvvudur. Günahları əff eləyən, xətalardan keçən və kim də bu bağışlama xüsusiyyətinə sahib olsa, Allah onu da sevər. Yəni, əff etməyi, güzəşt etməyi, bağışlamağı, bacarmaq Allahın razılığını qazanmaq deməkdir. Axı, günümüzün duasında qeyd edirik ki, Allahım, bugün səndən səni razı salan əməlləri istəyirəm. O əməllərdən biri bağışlamağı bacarmaqdır, əff etməkdir. Sənə qarşı edilənlərdən keç ki, sənin də Allaha qarşı etdiklərindən Allah da sənin üçün keçsin. İkinci tövsiyə ondan yersiz intiqamdan çəkinmək. Bəli, ən gözəl intiqam alan Allahdır. Ən gözəl intiqam alan Allahdır. Bəzi hadisələri Allaha həvalə etmək ən gözəlidir, ən doğrusudur. Çünki sən, mən, bəşər olaraq nəfsimizə, belə deyək, qələbə çalmayıb, qalib ola bilməyib, üstələməyib, əqlimizlə yox, nəfsimizlə vadar bizi etdiyi şəkildə davranmış olsa, o zaman yersiz intiqam olar və o da qarşı tərəfə zülm etmiş və dolay yolundan biz özümüzü zalim zümrəsinə aid etmiş olarıq. Ona görə yersiz intiqamdan çəkinmək Allahın razılığını əldə etmək anlamına gəlir. Və qəzəbi yatızdırmaq, məsələn, qəzəblənmirsən, hirsli başda ağıl olmaz, amma Allahı yad eləməklə, Allahı xatırlamaqla səbri özündə hakim edirsən, qəzəbi özündən, əsəbi özündən uzaqlaşdırırsan. Bu zaman sən Allahın razılığını əldə etmiş olursan.
Təbii ki, bunların hər birinə tarixi misallar, örnəklər də çəkmək olar. Ne edək ki, sübhün bıçağıdır, çox da danışmaq məqsədimiz yox, sizi də çox yormaq istəmirik. Amma doğrudan da Allahı razı salmaq mövzusu və duamızda ki, Allahım bugün səndən səni razı salacaq əməlləri istəyirəm, o qədər tam dolğun bir duadır. Yəni, çox zəngin mənaları özündə dolğun şəkildə. Məsələn, baxsaq, Xəndək müharibəsində hamını əzbər bilirsiniz. Əmirül Müminin Əli ibn Əbi Talib ağanın Əmr ibn Əbdəvidə, Allah bütün zalimlara lənət eləsin, vurduğu zərbə. O ki, Həzrət onu yerə vurur, uzun bir hadisədir. Mən o tarixi xronoloji hadisəni danışma niyyətində deyiləm. O ki, yerə yıxanda, o görür artıq yıxıldı, ağzının suyunu atır Əli ibn Əbi Talib ağanın özünə. Hürceyini atır, ta Həzrətin ayağı altındadır. Qəzəb, sən mən olsaydın, biraz da hiddətlənib, daha da artıq zərbələr. Amma Əmirül Müminin Əli əleyhissalam bax böyülüyünə qalxır ayağa. Durur, gərdiş eləyir, gəzir, sakitləşir, qəzəb kənarlaşır, tam Allah üçün o zərbəni vurmaq üçün ruhunu hazırlayır və zərbəni indirir. Və İmam Əli əleyhissalamdan o mənzərəni görən və müşahidə edənlər soruşurlar ki, ya Əli, nədən o ağzının suyunu üzüvə atanda sən elə o zərbəni o an indirmədin? Buyurdu ki, o ki ağzının suyunu ki mənim üzümə atdı, tüpürdü üzümə, çox bərk qəzəbləndim, mənim heysiyyətimə toxundu. Mən o anda vurmuş olsaydım o zərbəni, Allaha görə yox, öz şəxsi mənafiyimə, öz şəxsiyyətimə toxunacaq hərəkətinin qarşılığında etmiş olsaydım, nəticədə mən o əməli Allahın razılığını qazanmağa yox, öz nəfsim üçün, özümə görə. Amma durdum, gəzdim, sakitləşdim ki, mən ona vuracağım zərbəni öz şəxsimə görə yox, Allaha görə vurmalıyam. Məhz elə o əzəmətli əməl və ali bir niyyətin nəticəsində Peyğəmbər salavatullah buyurub ki, zarbətu aliyyin yovməl xandək əfzəlü min əbadəti səqəleyn. Əmim oğlu Əlinin xəndək günü vurduğu zərbə insanların, cinlərin qiyamətə qədər etdiyi ibadətdən daha fəzilətlidir. Bu söz biraz hər kəsin qəbul edəcəyi tutum üçündə döyür. Zərfiyyəti çatanlar bunu dərk eləyə bilər, həzm eləyə bilər. Bəli, deməli, Allahın razılığını əldə etmə səbəblərdən biri qəzəbi yatızdırmaq, qəzəbi boğa biləsən, qəzəbi hakim ola biləsən və o əməllər sırasında başqalarına yaxşılıq məsələsi dayanır, infaq etmək, sədəqə vermək, bunların hamısı danışılacaq mövzulardır. Mən üstündən keçirəm ki, Allahın razılığını əldə etmək duasının içərisində görün nələr yatır. Bir cümlədir, deyirsən Allahım, bugün mən səndən sənin razılığını istəyirəm. Razılığının içərisində yoxsul insanlara infaq etmək, kasıblara əl tutmaq, yetim insanlara nəvaziş göstərmək, sülh və barışıq, insanlar arasında vəhdəti təmin eləmək, dostluq və qardaşlara, qonşulara, qohumlara o haqları onlara yerinə yetirmək, ailə övlad haqlarını tam dürüst yerinə yetirmək, büsbütün belə deyək, xeyir işlərə insanları dəvət edib, pis işlərdən çəkindirmək, yəni əmr bi məruf, nəhyəz münkər, təvəllə, təvərrə, Allah dostu ilə dost, düşməni ilə düşmə. Bunların hamısı biz sadalasaq siyahiyyə daha çox artırmaq olar. Bunların hamısı Allahın razılığını əldə etmək üçün əməllərdir və səbəblərdir. Məhz günümüzün elə birinci duasında Allahım səndən səni razı salan əməlləri istəyirəm deməyimizlə biz, yəni Allahım, bu əməllərin hamısını yerinə yetirmək istəyirik. Vaxtımız biraz çox keçdi elə burada, ta ikinci, üçüncüsünə
vaxtımız yetmədi. Allahdan diləyək, Allah günümüzün duasında etdiyimiz bu ali duaların hər birini barəmizdə, haqqımızda keçərli qərar versin. Məhz elə günün duası ilə duamıza başlayaq ki, Allahım, bugün səndən səni razı salacaq əməlləri istəyirəm. Allahım, bugün hər birimizə səni razı salacaq əməlləri yerinə yetirən bəndələrindən qərar verəcəm. Allahım, bu rəhmət, bərəkət, məğfirət ayı artıq sonlanmaqdadır. Özün buyurmuşsan, ödüuni əstəcib ləkum. Məndən istəyin, dua edin, mən sizin dualarınızı qəbul edin, eşidirəm, deyə Allahım, sübhün bu çağında dərgahıva əl açaraq səndən istəyirik, dua edirik ki, əgər bu günü icən bizi bağışlamamışsansa, əgər tövbələrimizi qəbul etməmişsənsə, Allahım, sübhün bu çağında günahlarımızı bağışla. Amin. Tövbələrimizi qəbul elə. Amin. Allah xəstələrimizə acil şifa inayət elə. Amin. Övladı olmayanlara gözəl övlad payı vergin. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbir ver. Amin. Qazilərimizə acil şifa inayət elə. Amin. Allah ordumuzu, əskərlərimizi bütün ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allah iltiması dua ediblər, bugün imtihan verən bizim övladlarımız bütün sahə üzrə imtihan verən çətinliyi olanlar narahatçılığı bu imtihanın nəticəsi ilə bağlı narahatçılıqları, nigarançılığı olanları var. Allah dünya və uğva imtihanlarını bizim üçün asan elə. Amin. Və onları əziyyət çəkib arzu etdikləri istənilən ixtisasda sahiblənməkdə onlara yardımçı ol yenə. İlahi Pərvərdigara cümləmizə aqibət bi xeyri, son aqibət, son xeyir və imanla dünyadan köçməyi nəsib etkinə. İlahi Pərvərdigara öz izzət və cəlalına ant veririk, izzətimizi əlimizdən alma günə. Ana bacılarımızı, qız övladlarımızı xanım Zəhra salamullahi əleyhanın iffət və ismətindən ayrı salma günə. Zindanda olanlarımızın, əzizlərimizin işlərinə fərəc ver günə. İlahi Pərvərdigara dini İslama quvvət ver günə. Dinin düşmənləri islah olarlarsa islah, olmazlarsa məhvi nabud et günə. Zəmanı imamımızın zuhurunda təcil etkinə. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı sələvat zikr elə. Allahumma salli ala Muhammed və ali Muhammed. Ala Muhammed və ali Muhammed. Allahumma salli ala Muhammed və ali Muhammed. Allahumma salli ala Muhammed wa ali Muhammed. Allahumma salli ala Muhammed wa ali Muhammed. Çizelim.
İnşallah İyul'un meselesini Sağ olun. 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 Sağ olun.